qaydasının öz hükümətli qaydalarına cavablar var olsun. Buyurun. Həqiqətən insanın ən xoşbəxtliyi, əzizi saadəti onun qəlbini sevməsinə və bu sevginin tələb etdiyi əməlləri yerinə yetirməsinə gəlir. Yəni, xoşbəxtlik hər bir insanın dünyada əsas qayıqçı sayılır. Kimliyindən asılı olmayaraq, yaxşı, pis, müsəlman, qeyri-müsəlman, sonuçta nə istəyirsən dünyada necə xoşbəxtliyik. Və görürsən, insan evlənir xoşbəxt olmaq üçün, universitetə girir xoşbəxt olmaq üçün və yaxud hər hansı bir iş vəzifəyə girməsi. Bütün bunların hamısında görürsən, insan xoşbəxtliyi istəyir. Məqsəd hamıda eynidir, amma yollar fərqlidir və xoşbəxtliyin üzərində çıxaran yol necə ki, Allah-u Teala buyurur, مَنْ عَمِلَ صَالِحًا لَكَ مِنْ أَوْمُنْتَ وَهُوَ مُؤْمِنْ فَلَنْ خِيَنَّهُ حَيَاتًا طَيِّبًا İman gətirdiyi halda salih əməl edən hər bir kişi və qadına biz xoş həyat edəriz. Yəni, Allah-u Teala bunda bildirir ki, yəni xoşbəxtçilik üçün ən başlıca amil iman və salih əməldir. Amma kim başqa şeylə axtararsa, iman da yox, salih əməl də yox. Yəni, onun bunu taxtması mümkün deyil. Çünki Allah-u Teala buyurur ki, onun əladan zikri فَإِنَّ لَكُمْ مَعِيشَةً ضَنْكَ Yəni, kim mənim zikrimdən uzaq olarsa, onun güzaranı, onun yaşayışı sıxıntı içərisində olur. Vallahi o insan istədiyini yesin, istədiyini yeyilsin, yəni ən bahalı paltarları yeyilsin və ən bahalı yeməkləri yesin və hətta qəsirlərdə yaşasın, yəni xoşbəxt ola bilməz. Yəni, nə qədər ki, insan yəni Allahdan uzaqdır, Allahın əmrlərini yerinə yetirmir, onun qadarlarından çəkinmir. Ola bilər dünyada hər bir şeyə əli çatsın. Amma xoşbəxt olmaq mümkün deyil. Yəni, zahirən, baxdığın zaman, yəni, görə bilərsən ki, cənnətdir. Qəsir, villa, amma insanın daxili cənnətdir. Yəni, çünki bu Allahın vərdir. Yəni, Allahdan uzaq düşməklə, yəni, o qəlb rahatçılığını, o hüzuru əldə etmək mümkün deyil. Yəni, çünki alimlərin ittifaqına görə, siz müsəlman, qeyri-müsəlman, hamı bilir ki, xoşbəxtlik deyildiyi zaman qəlbdə rahatçılığın olmasıdır. Və qəlbdə o rahatçılığı yerləşirən, yəni, bizi yoxdan yaradan Rəbbimizdir. Yəni, bəzən insan elə bilir ki, yəni, xoşbəxtlik əl çatmaz bir şey və görürsən ki, onun arzusu ilə yaşayır və onu əldə edəndən sonra bir gün, iki gün adiləşir. Hətta görürsən, insan evi bəzəyir, ən gözəl bəzəklərlə, yəni bir həftəyə adiləşir, bir həftəyə adiləşir. Və həm ondan sonra elə bilir ki, bundan da sonra hələ çatmaz bir şey onun üçün xoşbəxtlik gözlənir və bu cür həyatını yəni xülyalar arxasında davam etdirir, başa çatdırır amma o əsr xoşbəxtliyi əldə edilir. Çünki qəlbdə yəni bir boşluq var. Qəlbdəki boşluq yəni başqa bir şey doldura bilməz. Nə sigaret doldurmur, nə içki doldurmur, nə narkotik doldurmur. Yəni, qəlbdəki boşluğu dolduran yalnız insanın Rəbbinə olan imanı, Allaha olan sevgisi və Allaha olan yəqinidir. Yəni, başqa bir şey yanında olur. Ona görə insanlar yəni, başqa şeyləri axtarırlar və sonra da taxmadıqları zaman görürsən ki, intihara əlatırlar. Yəni, boğazına kəndir keçirir və yaxud da gündür bir binadan özünü yerə atır və elə bir ki, bununla artıq o əzabdan, bəladan qurtulacaq. Əksinə, daha böyük bəlaya gedir, özünü intihara atmaqla. Deməli, Allah Teala öz kitabında, yəni, bizə göstərir. Sadəcə yerdə qalır, yəni, onu oxuyaraq, yəni, əməl etməkdir. Əgər insan o imanı, imanın tələb etdiyini doğrularsa, vallahi hər bir anında, yəni, o hüzur içərisində, rahatlıq içərisində olur. Hətta görürsən, müsibət üz verir,
kasıdlıq verir, görsən ki, iman əhli xoşbəxtdir. Neyə görə? Çünki Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, Əcəbəliyə bil müminə, mən mümin insanı işə təcrübələrəm. İnna amrahu kulluhu lehu xeyr. Onun hər bir işi onun xeyrinədir. İn əsabət qüsərra, şəkərə fəkərə xeyrədir. Nimət gəldiyi zaman şükür edir, onun xeyrinədir. Müsibət gəldiyi zaman səbr edir, yenə onun xeyrinədir. Fəleysə dəlikə illəli mümin, bu mümindən başqası üçün ola bilməz. Yəni, hər bir halda, yəni bu rahatlığı, xoşbəxtliyi əldə etmək mömindən başqası üçün olmur. Niyə olmur? Çünki başqasında ona üz verən bu hadisələri, bu halları qarşılamaq üçün o əsaslar yoxdur. Yəni, iman gətirməyən insan elə bilir ki, o neymətlər özündən görür. Yəni, mən bunları öz elmimə görə əldə eləmişəm, öz bacarığıma görə, öz aklıma görə, yəni Allaha mənsub eləmir. Və buna görə o rahat ola bilmir. Düşünürdü ki, o yığdığı mal dövlət onu xoşbəxt edəcək və görsən ki, narahatçılıq daha da artır. Yəni, vallahi, ən böyük narahatçılığı olanlar, elə dindən uzaq olduğu halda imkanı çox olanlardır. Nə qədər insanın imkanı artır və bir o qədər də narahatçılığı və bədbəxtliyi artır. Və həmçinin müsibət zamanı da görürsən ki, insan iman düzgün gətirmədiyinə görə səbr eləmir. Ya başını divara çırpır və ya saçını yolur, üzünü vurur, sinəsini girir, vacibən qoparır. Yəni bununla o insan öz müsibətini qat-qat artırmış olur. Və əsəbi xəstəliyə tutulur, savabları itirir. Əgər səbr etsəydi, nə qədər savablar əldə edəcəkdi, onları itirir. Çünki Allah-u Teala buyurur, İnnəmə yuvaqqəs sabirun əcramun bi qeyri misəb, səbr edənlərin mükafatı hesabsız veriləcək. Bunu itirir insan səbirsizliyinə görə və həmçinin daha dəhşətlisi Allahın qəzəbini qazanır. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, İnnə Allah ilə əhəbbə qomən ibtələdir. Allah Teala bir qövmü sevdiği zaman onları imtihana çəkər. Və mən radiyə fələhul rida və kim o imtihanda, müsibətdə razı qalarsa, ona Allahın razılığı var. Və kim qəzəblənərsə, ona Allahın qəzəbi var. Yəni, mömin insan nimət gəldiyi zaman şükr edir. Şükr edildiyinə görə Allah Teala onun qəlbində olan sevinci, hüzuru daha da artırır. Və müsibət gəldiyi zaman artıq başdan qoparmır və bilir ki, insan hər birimiz Allahın mülküdür və Allah Teala öz mülkündə istədiyini edir və kimdənsə nəsə soruşmur və qul olaraq da insanın üzərində düşən təslim olmaz, razı qalmazsa. Yəni, onun vəzifəsini, o halın vəzifəsini yerinə yetirməz, onu səbr etməz. Əgər bundan da artığını edirsə, razı qalması və şükür etməsi bu daha yəni, üstündür. Amma ən aşağı üzərində düşən vacib olan yəni, səbr etməz. Yəni, qul olaraq da insanın üzərində düşən yəni, səbr etməsidir. Çünki Allah Teala öz mülkündə yəni, istədiyini edir. Bu, Allahın bölgüsüdür. Və buna görə də Allah Teala o insanın qəlbini hidayət edir. Necə ki, Allah Teala buyurur, فَمَنْ يُؤْمِنْ بِاللَّهِ يَلْقِ قَلْبَ كِمْ Allah'a iman gətirərsə, Allah Teala onun qəlbini hidayət edər. Və Əl-Qamə Rəhiməullah deyir ki, bu, o insandır ki, başına müsibət gəldiyi zaman onun Allah Teala tərəfindən olduğunu bilər və Allahın bölgüsünə təslim olar, razı qalar və Allah Teala onun qəlbini hidayət edər. Yəni, qəlbinə rahatlıq, üzr yerləşdirər. Yəni, bəzən insana ağır gəlir və insan bunları düşündüyü zaman yəni, bilər ki, yəni, bununla, yəni, bu müsibətlə, xəstəliklə, ağrıcıyla yəni, yüksək dərəcələri qazana bilir və həmçinin günahlarının silinməsinə səbəb olur. Ümumiyyətlə, insan heç vaxt Allah Teala'dan müsibət istəməməli, arzu olmalı, ağrıcı, problem istəməməli, imtihan olmalı. İmtihanlar insanı təmsil edir ki, imtihanlar yəni bir körük. Necə ki, körük? O dəmirin pasını təmizlədiyi kimi və bu imtihanlar da insanı günahlardan təmizləyir. Necə ki, sələflərdən verilir ki, لَوْ لَمَصَائِبُ الدُّنْيَا لَوَرَدْنَا الْقِيَامَةَ مَخَالِسِ
Eğer dünyanın musibetleri olmasaydı, biz ahirete müflis olarak gelirdik. Yoksul olarak. Demeli dünyanın musibetleri insanı temizleyir, günahlardan temizlemeye bir körü gibi. Ve hepsinin insan bilmeli ki Allah-u Teala kulunu mehvetmek için göndermiş. Allah-u Teala kulun kulluğunu yoklamak için gönderir. Kulun sebebini yoklamak için gönderir. Ve hepsi insan bilmeli ki Allah-u Teala arhamurrahimindir. Allah-u Teala en büyük merhamet sahibidir. Eğer bu onun tekdiriyle baş verirse, yani insan düşünmelidir ki burada rahmet var. Burada büyük bir rahmet var. Bazen alimler buyurur ki, yani insan valideyni hastalandığı zaman hem valideyni eziyet çekir ve hem olabilir özüne eziyet çeksin. Ama diyor onun ahiretteki mükafatlarını görende isteyecek ki ömür boyu bile var. Yani ömür boyu bile hasta olardı ki savaplar daha çok olsun. Yani insan arzulamaz ama geldiyse bu sıkıntılar, belalar, yani insan bilmeli ki burada büyük rahmet var. Büyük bir hayır var. Çünkü insanın böyle karşılaması insanın üzerine büyük teselli olur ve Allah-u Teala'dan sevap ummasına sebep olur. Ve sevap ummanda insana rahatlık gelir, gümbüllük gelir. Necə ki Allah-u Teala buyurur ki tekunu te'lemune feinnehu ye'lemune keme te'lemun. Yani siz dövüşte ağrı çekseniz de onlar da ağrı çekirler. Necə kılınç zelvesidir. Her iki taraf ağrı çekir. Ama sizin farkınız nedir? وَتَرْجُونَ مِنَ اللّٰهِ مَا لَا يَرْجُونَ Yani onların ümit etmediğini, ummadığını siz Allah'tan umursunuz. Yani tesevvür edin ki, yani insan ahirete inanmış, ölenden sonraki hayata inanmış. Yani onun bir kolu kesilende, ayağı kesilende gör onun için nece dehşetli bir zerbe olur. Ama böyle bir insan bilir ki bunun, bu hiçbir şey boşa gelir. Yani bunun mükafatları var. Hatta Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki yani insana yüz veren her bir yorgunluk, gam, güzze, keder, hatta hayalına bakan bir tikana göre Allah-u Teala kıymet varisidir. Yani görün Allah-u Teala'nın yani mümin bendesine olan yani rahmeti ne kadar büyüktür. Ona göre bu iman, düzgün iman getirmek ve o imanı doğrultmak yani her bir halda insana bu hoşbahtliği kazandırır. Yani müsibet geldiği görsen üzgün karşı. Yani insan özünü gitmiş. Sabit kalır. İman sebebiyle. Ve hem içinin nimet gelende. Yine sabit kalır, şükür edilir. Ve ona göre haber verir ki insanların bir ağlı çok vakit müsibetlerde ve şenliklerde ortaya çıkır. Ve görürsen normal adamdır. Bir şenlik olur. Geyir adet edilir. Ya ağlı orada ortaya çıkır. Veya burada musibetlerde, musibetlerde özüne girir ve sabredebilir. Ama düzgün iman insana her bir yani halda yani sabit kalmasına, musibette sabretmesine ve hepsinin şen olduğu zaman veya burada nimetler olduğu zaman yani şükretmesine sebep olur. Demek ki iman her bir halda yani sahelerde çok hatta Peygamberimiz sallallahu aleyhi ve sellem buyurur ki انظروا الى من هو اسفل منكم ولا تنظروا الى من هو فوقكم يعني siz sizden aşağıda olanlara bakın yukarıda olanlara bakmayın ve inna ajdara lillezze ni'metallahi aleyhim eğer bileyseniz Allah'ın size olan nimetini değersiz aşağı görmezsiniz ve nice güzel aile bir insan hoşbaht hep insanlar yani kalpleri kasıp olarak yaşıyorlar çünkü insanlar hep yukarı bakıyor. Ama bu kaygı üzerinde insan gelirse, vallahi bilir ki Allah-u Teala'nın onun üzerinde ne kadar nimetleri vardır. Mesela yani ev bakımına, eğer bir otakta ev varsa, hiç evi olmayanlara insan bakmalı. İki otakta evi olan, bir otakta evi olana bakmalı. Ama yoksa insan gelir, kasra bakır, sonra öz evine gelende ona ev hesap eder. Halbuki onun içerisinde olduğu o nimetten, minler yok milyonlarla insan mehrumdur.
Və bunu həmçinin tətbiq edirik başqa məsələlərə, xəstəliklər olsun, digər müsibətlər olsun. Yəni, insandan nə qədər ağır müsibət üz versə belə, yəni, insan ondan da ağır olanı düşünərsə, vallahi bilər ki, yenə Allahın onun üzərində nimət büyüdür. Və biri deyir ki, mən qohumlarımdan birinin evinə getdim, gördüm ki, həyətdə dəli kimi ora-bura gedir. Dedim ki, nə oldu sənə? Deyir ki, malımın bir hissəsini əlindən alırlar. Yəni, özün yeri tapıqdır. Dedim ki, nə olsun? Alırlar, amma yenə səndə qalırlar. Yəni, bu hərəkəti kim edər? O insan edər ki, malını alırlar, amma yerdə heç nə almayır. Sonra onun varidatını, malını saymağa başladım. Dedim ki, bu həyətdəki ev kimi deyil mənimdir, içindəki əşyalar deyil mənimdir. Tək Bağdad şəhərində onun 3 milyonluq malını saydım. Tək Bağdad şəhərində. Və sonra mən deyir ki, Allah razı olsun, 3 gündür çörəkim. Biraz da danış haqlıdır. Yəni, görə insanı haqlıyanda, yəni, nə olsun aldım, amma yenə qaldım. Və insan daha ağır olanlar insan düşünərsin. Yəni, əgər insan 1000 manı gedirsə, 10 min itirən qaldırlasın. 10 min itirən 100 min və 100 min daha çox. Yəni, belə insan düşünəndə, görsən, rahatlıq tapır. Amma insan ancaq onu düşünür. Elə bil ki, məhkum olan ancaq özüdür. Və görürsən, nə qədər insana xəstəlikləri üzülməsin. Stres, olabilə əzi, nəbun şəkər, digər xəstəliklər. O şirə olur ki, bu səbəblərə görə insanlar nə qədər əsəbi xəstəliklərə və başqa birisi deyir ki, mən bir xəstəliyin yanına gəldim. Gördüm ki, xəstəliyin şiddətindən adam inildir. Və mən ona dedim ki, sən Allaha şükürlə ki, sənin dalınacaq yerin var, isinəcək yerin var və sənə xidmət edənlər də var. Sən xatırla o insanları ki, küçə başaları atıl var, nə onların yaxşıdan, kürəkdən qorunacaq yerin var, nə isinəcək yerin var, nə də xidmət edənləri var. Və ikinci dəfə getdiyim zaman bir artıq inildədir. Yəni, bir kəlmə görsən insanın təsəllini taxmasına səbəbdir. Özündən aşağı olanı düşünməz. Yəni, insana nə qədər böyük, ağır, müsibət üz versə belə, insan ondan da ağırını düşünəndə yenə bilər ki, Allahın onun üzərində nimətləri böyükdür. Və bilməli ki, hər bir baş verən hadisədə də xeyir var, insan bilmir. Çünki Allah qədər böyük var, sənin təkrar bu şey, yəni o xeyir var. Ola bilsin, sən xoşlamadığınız bir işdə sizin çox xeyir var. Var, sən hep bu şey, yəni, və o şəhərlər, ola bilsin, sizin sevginiz isə sizin üçün işlər vardır, və Allah-u yəhləm və əmrlər tərim. Allah bilir, yəni siz bilirsiniz. Və başqa bir sizə deyir ki, mən bir insan gördüm, bir xəstə idi, kəsib idi, kör idi və əl idi. Və gördüm ki, müəyyən sözlərdir. Yaxınlaşın, bu sözlərdir. Əl-Həmdülillər, Zəlifadlar, Əl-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 
layiqdir. Məni yaratdıqların çoxundan üstündür. Və mən ona dedim ki, rəhmət Allah, Allah sənə rəhmət eləsin. Allah sənə səni nə ilə üstün edir? Yəni, bu baxıb görür ki, bunda heç nə yoxdur, nə ilə üstün edir? Deyir ki, mənə dedir ki, رزق عليك شاكرا ولسانا ذاكرا وجسدا على البلاء صابرا يعني الله قال لنا شكر لن قلب ذكر لن دل ومصيبة صبر لن بدن bu da çok lazım yok ona göre Allah Teala diyor ki فإنها لا تعمى الأبصار ولكن تعمى القلوب التي في الصدور gözler kör olmaz Allah Teala diyor gözler kör olmaz Kör olan sinələrdəki qəlblər. Ola bilər ki, insanın başındakı gözlər görülür. Amma Rəbbini tanımırsa, o kör sayılır. Amma ola bilər ki, insanın başındakı gözlər görülür. Amma Rəbbini tanıyırsa, o kör sayılır. Və inələ təməl alsa, gözlər kör olmaz. Kör olan sinələrdəki qəlblər. Demək ki, insan bu iman sayəsində, yəni hər bir halında məsələlərin yüzünün qarşılamasına müvəffəq olur və həmçinin bunun sayəsində uçaq olur. Amma insan imandan yəni uzaq düşdüyü zaman məsələlər özünün ağlının və yaxud da nəfsinin istədiyi formada yanaşır
və görürsən ki, bəlbəxtçiliyi daha da artmasına səbəb olur. Ona görə iman neyməti ən əzəmətli neymətdir. Üzərində düşən də bunu qorumaq. Az işlərini möhkəm yapmaq, əgər insan qoruyarsa, qorunar. Yəni, əgər şükürlə qarşılayarsa, o necə ki, başqa neymətlər insan qorumadığı zaman, aradan qalxdığı kimi, həmçinin də bu iman neyməti də insan deyə bilməz ki, mən belə ölənə qədər davam edəcəm. Əgər qorunmasa, iman neyməti aradan qalxdır. Qorunmaqla qorunur. Və Allah Fəzəl Səyyəli hər birimizi iman üzərində sabit eləsin. Hər birimizə gözəl sonluq nəsib eləsin. Və yeni evlənənlər Allah Fəzəli həm dünya həyatında və həm içində ahirətdə sabitə qoruşursun. Allah razı olsun. Allah Fəzəli xeyirli, bərəkətli eləsin. Allah Fəzəli bu ailəni qoşmaq eləsin. Allah Teala sizə ümmət üçün faydalı, mənfəətli olan dünya övladlar nəsib eləsin. Həyat yoldaşı, yəni insanın həyat yoldaşı sanki sirdaşdır. Elə şey var ki, insan başqası ilə yəni bölüşə bilmədiyini həyat yoldaşı ilə bölüşür. Və Peyğəmbər sallallahu aleyhi və səlləm uzun hədisdir, yəni gündüz elə vaxtı evdən çıxır ki, başqa vaxtı çıxmadığı vaxtda və Abubakırdan rastlaşır və deyir ki, sənə çıxan nədir? Abubakır deyir ki, istədim ki, Allah elçisi sallallahu aleyhi və səlləm görüb, ona salam verib, onunla görüşüb. Və sonra Ömərlə rastlaşırlar. Və çıxma səhəmini soruşanda deyir ki, aclıqdan çıxmışam. Və Allah Rasulü sallallahu aleyhi və səlləm deyir ki, məndə də elə bundan biraz var. Və deyirlər, ənsarlardan olan Əbu Heyzlə, Hüdəli sahabənin evinə və evində olmur, yoldaşı deyir ki, bizim üçün içməli su gətirməyə gedir. Və sahabə gəlir, Peyğəmbər sallallahu aleyhi və səlləm görəndə ucaq deyir, və deyir ki, atam, anam sənə fəda olsun. Və sonra aparır onları bağa, yəni öz bağına aparır. Və sahabə də hurma bağı var idi və bir də qoyunları, quzuları. Və Peyğəmbər sallallahu aleyhi və səlləm üçün hurma budağı qırıb gətirir. Və Allah Rasulü sallallahu aleyhi və səlləm deyir ki, yəni bizə hurmanın özünü kəssəydin, kaş ki, budağı qırmazdın. Və sahabə deyir ki, istədiyim ki, özünüz seçərsiniz üstündə, tam yeçən var, yarı yeçən var. Və sonra bıçağa götürür ki, heyvan kəsmək üçün Allah Rasulü sallallahu aleyhi ve sellem deyir ki, sütlərə dəymə. O da gedir bir keçi balası kəsir və sahabələr yeyirlər, Allah Rasulü sallallahu aleyhi ve sellem yeyir. Və sonra deyir ki, siz buna görə soruşulacaqsınız. Səhri, su, kölgə, buna görə soruşulacaqsınız. Və sahabə bu yaxşılığı etdiyi üçün Allah Rasulü sallallahu aleyhi ve sellem onun mükafatını bahsedir. Və deyir ki, sənin xidmətçilərin var mı? Deyir ki, yoxdur. Kurma bağı var, suyu var, boyunuz var, amma xidmətçi yoxdur. Və deyir ki, əsirlər gələndə gələrsən yanıma. Və sahabə də gəlir, Peyğəmbər sallallahu aleyhi ve sellem dininə görə, əmrini yerinə yetirərək və Allah Rasulü sallallahu aleyhi ve sellem deyir ki, iki nəfər var, iki əsir, onlardan birisini seç. O deyir ki, Rasulullah sən seç mənim üçün. Peygamber sallallahu aleyhi ve sellem deyir ki, yani müsteşar muhtemel, yani meşvere istenilen itibarlı adamdır, yani emin olur. Ve senden meslehet değillerse, imari sana itibar edir, sana güvenir, öz işi için senden meşvere istiyor. Ve sen de onun feyli, bu işte onun için feyil neredeyse, onun demelisi, itibarlı adamdır. Ama bazen görürse insandan məşvərət istənilərdə məsləhət istəyən adamın sualını eşitdikdən sonra öz xeyrini, öz mənafiyyini fikirləşərək ona cavab verir. Misal üçün deyir ki, mən torba almaq
altıydı, var da var. Burada da fikirləşir ki, özünün kındı falan var. Orada şu adam ağzının nikahına girdi, torbaq var. Yani ilk özünü fikirləşir, öz mənabeyini. Sonra ona. Ama Allah Resulü sallallahu aleyhi ve sellem ki, kişiden istenilen etibarlı adam, yani sual veren, soruşan adamın xeyrine uygun olan, onun xeyri nedir? Ahiret için, din için xeyri nedir? Onu demek lazım. Ve Peygamber sallallahu aleyhi ve sellem diyor ki, birisini gösterir eserlerden, diye bunu seç, bunu götür. Ben diye onu namazlarda gördüm. Ve bu da bildirir ki, herhangi bir işte seçim olursa, insanın dinine, namazına bakmak lazım. Ve sonra dedi ki Allah Resulü sallallahu aleyhi ve sellem ona fiille davran. Yakışı davran. Ve sahabe götürüp geldi eve ve zövcesiyle meslehet meşvere dedi. Yani esas derin hissesi bizim bu mevzu yorun. Ve hayat yoldaşına meslehet edilir. Ki yani böyle oldu ve bu yani köleni Allah için sallallahu aleyhi ve sellem bana meslehet edildi. Ve böyle iki yılı ona yani hakkını yerine getir ve ona yakışı aktarır. Ve öncesi de havalı kadın olur. Uzak gören kadın olur. Sadece dünyanı fikirleşmir. Ahireti fikirleşir. Ve diyor ki sen Allah Resulü sallallahu aleyhi ve sellem'in bu tövsiyesini yerine getirmezsen köleni azat etmezsen. Yani azat etsen yerine getirmiş olarsan ki ondan yakışı aktarır. Köle için de yakışı hareket etmenin en yüksek kümdesi onu azat etmektir. Yani öz menfaatini gülmedi. Demedi ki böyle biraz işlesin. Ona işler var. Ondan sonra azat edersin. Ve bu nedenle sahabe diyor ki fehu atir. Bu azattır. Yani ne var? Kirleşmeden. Ve sonra gelip Allah Resulü sallallahu aleyhi ve sellem yanına diyenler diyende ki böyle oldu. Peygamber sallallahu aleyhi ve sellem diyor ki Allah Teala gönderdi her bir peygamber veyahut her bir halifenin kisti bir taşı olur. Birisi ona yakışan biridir, yakışı içlere köpeğidir. Diğeri ise onu şerre yöneldir. Ve şerri emredir el çekmiyor korlamak için. Ve kim de pis yoldaştan korunarsa korunan da mesuludur. Burada Peygamber sallallahu aleyhi ve sellem bildirir ki senin hayat yoldaşın yakışı yoldaştır. Ki ahiret için, senin dini için en faydalı, menfaatli olanı sana tövsiye etmiştir. Allah Teala isterim ki Allah Teala bu yeni evlenenleri hoşbakt edesin ve onları birbiri için hayırlı, menfaatli yoldaşlar etsin. Allah razı olsun. Bismillahirrahmanirrahim. الحمد لله رب العالمين صلى الله على نبينا محمد وعلى آله وصحبه أجمعين أما بعد من ذا قرده كتاب الكدران في غمرة صلى الله عليه وسلم إهديد وأمنهم جنها لنبك بارك الله لك وبارك عليك وجمع بينكما في خير رب الحمد لله الله سبحانه وتعالى وإهديك تنقل خيرا بعصا onları sizə sevsiniz. Sonra barakallahu fikum həm özümə həm də sizlərə mühüm olan bir məsələni xatırlatmaq istəyirəm. Bildiyiniz kimi uzaqdan kəlim olan kitabında buyurur ki وَذَكِّرْ فَاِنَّ الذِّكْرَى تَنْفَعُ الْمُؤْمِنِينَ Sən xatırla, çünki xatırlatmaq möminlərə fayda verir. Bilmək lazımdır ki kişi ilə qadın nə qədər istəsə ki onların həyatlarında, evlərində xeyir, bərəkət olsun. Mütləqdir ki, o evdə Allah Subhanahu wa Taala tabim olmaq. Yəni, Allah Subhanahu wa Taala-ni əzəmətləşdirməlidir. Həm kişi, həm də qadın. Nə qədər Allah Subhanahu wa Taala-nin həndləri, ruhları qorunarsa, o evdə xoşbəxtlik olacaq. Saadət olacaq. Amma Allah qorusun, əksi olaraq. Nə qədər Allahın dedikləri əməl olunmursa, haramlar olunmursa, yəni Allahın qadarları tahtalanırsa, o evdə heç vaxt nədir? Xoşbəxtlik olmaz. Mümkün deyil. Ona görə həm kişi, həm də qadın. Həmişə çalışmaq ki, Allahın hüdudlarını qorusun. Allahın əmrlərini yerinə yetirsin. Qadağan etdiklərindən çəkinsinlər. Nə qədər kişi ilə qadın Allaha yaxınlaşırsa, Subhanahu wa Taala,
Allah da o ibar kuşkası isabet gönder. Ve hemsinin barakallahu fi kumsinde bildiğiniz meselelerdir. Kişi gereği hemşe öz ailesinden barakalansın. Bizim ekseriyetimizin Allah korusun. Evlerimizde, gözlerimizde maraklandığımız meseleler nedir? Yemek, içmek, balta, diğer şeyler. Ama kişi eve gelende en birinci soruda daha olmadı. Namazını kıldın mı? Kıldın mı? Seher akşam zikirlerini ettin mi? Kulan ibadeti yerine ettin mi? Bunlarla maraklanında kadın da ister istemez o kişide nedir? Onun mesuliyetini görür. Görür ki kişi nedir? Özü ibadet edendir. Yani böyle değil. Tebliğ doğrunda. Dindar. Kişi dindar olduğu da kadın ona tersirelim. Ama Allah korusun eksi olanlar. Kadın çok değil subhanallah. Vallahi bize bir defa hatırlanırsa kadına defelerle demek lazım. Defelerle hatırlatmak lazımdı ki bunu belirler, bunu belirler, bunu belirler. Ama muhabirinde bilmek lazımdı ki kadın tersirlenen bir mehlul. Eğer kişiden tersirlenir subhanallah. Bazen olur ki biz özümüz sebep olurum. Kadınlarımızın zayıf olması için. Allah bize hamısı ıslah etsin. Kadın bizde görmeyende ki mesela gece namazlarımız yoktu, seher akşam zikirleri yoktu, duha namazı yoktu, sünnet namazları yoktu, el örgenmek yoktu, Kur'an okumak yoktu. Kadın dedi ki reşidin bu sünnet. Üstünden 5'ini kesin, 10'ini kesin. Sonra biz diyelim ki subhanallah bizim kadınımız niye göre bu vaziyette? Veya kuşaklarımız niye bu vaziyette? Niye bu terbiyedir? Akı biz vaktinde örgütmemiş. Nedir olur ki örgütmediğimiz bir şeyi, örgütmediğimiz bir şeyi talep edin. İnsan gelebilince örgütsin sorunları talep etsin. Allah sizlerden razı olsun, barakallahu fikum. Uzun eylemeyin, burada müellimler var, Allah onlardan razı olsun. Belki de Mehmet tanışmalım, o kadar da münasip değildi. Müellimler ona yedi, Allah ona bereket versin. Cezakumullah khayran, subhanakallahu ve bihamdik. Eşhedü en la ilahe illa ente, estağfiruke ve etûbü ileyk.